Fədakarlar verilişi efirdədir. Missiyamızı davam etdiririk. 44 günlük vətən müharibəsinin fədakarları. Sizin problemləriniz haqqında elə sizdən biri danışacaq. Mən xüsus təyinatlı qüvvələrin tərkibində xidmət etmiş 44 günlük vətən müharibəsi iştirakçısı Nəvai Bayramov. Bilirsiniz ki, işıqlandırdığımız mövzular sizin 055 265 44 33 nömrəsinə etdiyiniz zəng və ya mesajlarınız əsasında çəkilir. Elə bu nömrəyə mesaj yazaraq müraciət edən Ramil Qəhrəmanov kimi. Ramil Saatlı rayonundandır və əlbəttə ki, 44 günlük vətən müharibəsi iştirakçısıdır. Maddi vəziyyəti qənaətbəxş olmadığından ünvanlı sosial yardım almaq hüququna malik olduğunu, amma ona bu hüququ təmin etmədiklərini düşünən Ramilin bizə müraciət etmə səbəbi elə budur. Ramil Qəhrəmanovun döyüş yolu ilk olaraq Füzulidən başlayıb. Daha sonra isə Cəbrayıl və Xocavəndin işğaldan azad olunması uğrunda gedən döyüşlərin də iştirakçısı olub. Ermənistanın kapitulyasiyasından sonra bir müddət də xidməti vəzifəsini yerinə yetirərək dekabr ayının sonlarına doğru ordu sıralarından tərxis olunub. Müharibədə iştirakına görə Prezident İlham Əliyev tərəfindən Füzulinin, Cəbrayılın, Xocavəndin azad olunmasına görə və Vətən müharibəsi iştirakçısı medallarına layiq görülüb. Müharibənin ağır acısını hələ üstündən atmamış ailəvi problemlər ortaya çıxıb. Maddi çətinliklərlə üzləşən Ramil ünvanlı sosial yardım almaq üçün lazımi qurumlara müraciət etsə də, ona qanunvericiliyə əsasən bu yardımın təmin olunmasının mümkün olmadığını bildiriblər. Ramil isə deyir ki, mən müharibə veteranıyam deyə nəsə umuram, amma doğrudan da buna ehtiyacım var. Ehtiyacım ödəmir, ailəliyəm. Yəni, evdə ailəyə baxan mənəm, atamdır, öz mənəm, yoldaşım, uşağımdır. Yəni, ailəyə baxan mənəm. Mənim də ki, yəni, işləyirəm, indi sosial yardıma 3-də müraciət eləmişəm, imtina verilir, heç nədən səbəbsiz yerə. Buna görə müraciət eləmişəm ki, sadəcə mənə yəni, dəstək, köməkli eləsinlər ki, yəni, ehtiyacım, bəli, indi iş yerim belə də ki, var, yəni, işləyirəm, prosto ödəmir. Yəni, 350 manatla, 350-360 manatla indi ailə saxlamaq olmurdu. Ona görə müraciət eləmişəm ki, yəni mənə həqiqətən də sosial yardım düşür. Düşürsə sosial yardım, mənə sosial yardım verilsin, yəni ehtiyacımı ödəyim heç olmasın. Özü də daxil olmaqla 4 nəfərə baxmalı olan Ramil Qəhrəmanovun evinə aylıq olaraq daxil olan pul Ramilin veteran adı ilə bağlı aldığı 80 manat prezidentə qayıdıdır. Bir də aldığı 350 manat maaşı. Ramil düşünür ki, maddi durumu və aylıq gəlirləri aşağı olduğundan onun hüququdur ki, ünvanlı sosial yardım alsın. Bəs görək, Dövlət Sosial Müdafiə Fondu bu məsələ ilə bağlı nə deyir? Fondla əlaqə saxladıq. Qurumdan bildirildi ki, Saatlı rayon sakini Ramil Qəhrəmanovun hazırda ünvanlı sosial yardımla bağlı elektron sistemdə müraciəti yoxdur. Vətəndaşla telefon əlaqəsi yaradılaraq ailənin sosial yardım almaq hüququnun müəyyənləşdirilməsi üçün ona suallar verilib. Ramil Qəhrəmanov bildirib ki, ailəsi 4 nəfərdən özü, atası, həyat yoldaşı və az yaşlı övladından ibarətdir. Özü işləyir, həyat yoldaşı və atası əmək qabiliyyətli olsa da işləmirlər. Qeyd edək ki, Ramil Qəhrəmanovun həyat yoldaşından övladı az yaşlı olduğuna görə işləməsi tələb olunmur. Atası işlə təmin edildikdən sonra müraciət edilərsə, ailənin ünvanlı sosial yardım hüququna baxıla bilər. Xəyal Səfərli də müharibədə ağır yaralanıb. Bədəninin sol tərəfində hərəkət məhdudiyyəti yaşayan müharibə iştirakçısının sağlamlıq vəziyyətindəki problemlər artdıqca borcları da artıb və verə bilməyəcəyi həddə çatıb. Xəyal indi bilmir, sağlamlığının qeydinə qalsın, yoxsa borclarının dərdini çəksin. Xəyal Səfərli Tərtər rayonunda doğulsa da 3 yaşından Sumqayıtda yaşayıb. Valideynləri boşandığından 2009-cu ildə atası başqa bir xanımla ailə həyatı qurub. Hazırda rayonda yaşayır. Anası isə Xəyalın 16 yaşı olanda, yəni 2011-ci ildə vəfat edib. Buna görə Xəyal da ana-babasının himayəsində böyüyüb. 18 yaşı tamam olan zaman müddətli həqiqi hərbi xidmətə yollanıb. 1 il 6 ay xidmət edib gəldikdən sonra müəyyən günəmuz işlərdə çalışıb. Nəhayət, 2019-cu ildə müddətdən artıq hərbi qulluqçu kimi daxili qoşunların sırasına qatılıb. 2020-ci ildə ordumuz əks-hücum əməliyyatına başladığı zaman o da torpaqlarımızın azad olunması uğrunda öz gücünü əsirgəməyib və döyüşlərə qatılıb. Müharibə zamanı yanına top mərmisinin düşməsinə görə çoxsaylı qəlpə yaraları alıb. Buna görə də hazırda bədəninin sol tərəfində hərəkət məhdudiyyəti var və ona ikinci dərəcəli əlillik təyin olunub. Sol tərəfimə düşdü, solumdan yaralanmışam. Yəni, mənim sağ tərəfimdə heç bir yara yoxdur. Yəni, heç bir qəlpə yara yoxdur. Mənim sol tərəfimə düşdüyünə görə kompleksim ayağımdan düz başıma qədər qəlpə yarasalmışam.
Hal-hazırda da haradasa bir 16-17'de də qəlpə hazırda durur məndə. Sonra qoruma bir neçə dəfə əməliyyatlar keçirmişəm. Əmincə ağcabətdə əməliyyat olmuşam. Ondan sonra əlim tezdən irinləyib, yaramayıb. Mondelim hospitalda dəfəcən əməliyyat olmuşam. Ən axırıncı Türkiyədə Avisenin xəstəxanasında gedib əməliyyat olmuşam. Xəyalın dediyinə görə o keçirdiyi bir çox əməliyyatı öz vəsaiti hesabına bankdan kreditə pul götürərək etdirib. Daha sonra həyat yoldaşının da səhhətində problemlər ortaya çıxıb. Onun da əməliyyatını etdirmək üçün məcbur olub yoldaşının adına bir daha kredit götürüb. Söhbət burada minlərlə manat puldan gedir. Yarandan sonra bir müddət belə deyim, yaxşı idim. İrəliləyiş var idi. Sonradan yenə başladı irinçək getdi mənim qolumda. Yaşat fondu biraz gecikdirdi məni. Mən də artıq gecikdirdiyinə görə, yəni növbə çatmırdı, nə idi? Baxır, çox gecikdirdi. Mən məcbur olaraq bankdan pul götürdüm. Üstün öz qolumun əməliyyatına danışdım, elədim. Özüm əməliyyat elətdirdim qolumu. Artıq vəsaitim çatmadı. Yəni belə də müalicələr elətdirirdim. Özüm müalicə elətdirmişəm. Mən müharibədən gəldim, böyrəyim yaxşı işləmirdi. Böyrəyim üstündə idi. Salatım üstündə idi. Ona görə yəni, öz vəsaitim hesabıma özümə əməliyyat etdirmişəm. Ürəyim problemli idi. Günün mümkün gündə 3 dənə stent var ürəyimdə. Yəni, 3 dənə stent qoydu ürəyimə. Yəni, o qədər fikir, əsəb. Burada mənim ürəyimi üstünə saldım. Özümü üstünə saldım əsəbdən, stresdən. 16.000 öz bankimdir. Hərsa yoldaşımın adına da 10.000-ə yaxın bankı çölü götürdü. Yəni, yoldaşımı əməliyyat etdirmişəm. Yoldaşım da ağır xəstəlikdə idi. Əməliyyat etdirdim onu. Həm də özümə əməliyyat elətdirdim. Kirayəzəd qalırdım, eləyirdim. Verdim, borcum çox qalıb. Müsahibimin bildirdiyinə görə o yoldaşının xəstəliyi ortaya çıxana dək normal şəkildə kredit borclarını ödəyə bilib. İndi isə bir neçə aydır ki, vaxtında ödəmədiyindən üstünə bir xeyli faiz borcu da gəlib. Bugünkü gündə də mənim pensiyam çatmır. Yəni, mənim öz pensiyam özümə çatmır. Yəni, mənim pensiyamdan mənim 3 manat, 2 manat, 1 manat, bab elə qalım. Heç elə vaxt olub ki, çıxarmayayım. Yəni, tutulur. Bu qədər pulu götürəndə xəyal necə verəcəyinizi düşünürdünüz? Mən pulu götürəndə pensiyamdan düşünürdüm ki, pensiyamdan verəcəm, rahat olacağım mənə. Çünki verirdim, demirəm, mən evimdə subay idim, mən 2021-də evlənmişəm. 2021-ə qədər, yəni evlənənə qədər mən normal şəkildə verirdim. Yəni, aylıq nə idisə, pensiyamdan verirdim. Sonra evləndim, kiraya qaldı, biraz çətinliklər çoxaldı, yenə də verirdim. Sonra yoldaşım belə olması mən düşdüm aşağı. Bu danışdıqlarım xəyalın, ikinci dərəcəli müharibə əlilinin üzləşdiyi və hazırda yaşadığı çətinliklərdir. Necə deyirlər, danışmaq asandır. Anlamaq üçün gərək yaşayasın. Xəyal isə baxmayaraq ki, bu qədər borcu var. Baxmayaraq ki, bədəninin sol tərəfi işləmir və baxmayaraq ki, həyat yoldaşı ağır xəstəliyə düçar olub. O heç kimdən kömək istəmədi. Biz hər şeyi başa düşdük. Elə başa düşürəm ki, hamı başa düşdü. Babək Əhmədli də müharibədə yaralanıb. Lakin nəticəsini müharibə bitdikdən, tərxis olunduqdan sonra görüb. Özünü sağaltmaq üçün çox xəstəxanalarda olub. Əməliyyatlar keçirib, müalicələr alsa da ağrıları azalmayıb. Amma bu dəfə deyəsən, ağrılarını azaldacaq həll yolu var. Babək Əhmədli 44 günlük vətən müharibəsinə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Qəbələ rayon şöbəsindən çağırılaraq gedib. Zəngilanın azad olunması uğrunda gedən döyüşlərdə vuruşarkən, Ermənistan silahlı qüvvələrinin açdığı ateş nəticəsində zərbə dalğasına düşərək kənara atılıb. Dizləri üstündə bərk zərbə ilə yerə dəyib. Amma tibb məntəqəsinə getməyə nə imkanı olub, nə də ki özü buna ehtiyac görüb. Lakin bir müddət sonra dizində bərk ağrılar və şişməhalı hiss edib. Yenə də əhəmiyyət verməyib. Müharibə bitdikdən sonra amma xidmət etdiyi hərbi hissənin tibb məntəqəsinə gedib yoxlanıb. Bu zaman ayağındakı şiş çəkildiyindən həkimlər hospitala göndərilməyinə ehtiyac olmadığını deyərək, Babəkin dizlərini sarğıya alıb xidməti yerinə geri göndəriblər. O da ta ki, tərxis olunduğu günə kimi xidmətini davam etdirib. 2021-ci il yanvarın 3-ü tərxis olmuşam, ehtiyata bıraxılmışam. Gələndən sonra da yəni, bu problemlərlə bu qədər vaxtı ucu əziyyət çəkirəm. Ayaqlarım yəni, heç cür sözümə baxa bilmir. Biraz gəzirəm, görürəm ki, nə yatmalıyam, nə oturmalıyam. Yəni, mənim sağlamlığımı imkan vermir ayaqlarım.
Tərxis olunub qayıtdıqdan sonra qeyd etdiyi bu ağrılar səbəbindən Qəbələ Diagnostika Mərkəzini üst tutub. Həkimlər MRT zamanı müəyyən ediblər ki, hər iki ayağında çarpaz bağı yoxdur və diz oynağının altında 3-cü dərəcəli yırtıq əmələ gəlib. Beləliklə, əməliyyat edilməsinə ehtiyac olduğunu deyən həkimlərin rəyi ilə icbari tibbi sığorta zərfi üzrə tədris cərrahiyyə xəstəxanasında bir neçə dəfə əməliyyat olunub. Amma Babəkin dediyinə görə bunun o qədər də əhəmiyyəti olmayıb. Ön çarpaz bağı əməliyyatı, bir də üçüncü dərəcə oynağın altında yırtıq. Bunlara baxmayaraq, eyni fəsadlar yenə də baş verdi. MRT-dən keçdim, sağalması üçün də 4 dəfə əməliyyat deyirlər. 2 dəfə əməliyyat keçirmişəm, hal-hazırda da 4 dəfə əməliyyata ehtiyacım var. Azərbaycanda çox xəstəxanalarda olmuşam, heç bir həkim boynuna götürmür. Bir dənə orada bir dənə həkim götürür. O da deyir ki, bəli, 4 dəfə əməliyyat olunmalısan. Birinci etapda məndə sümüyə şurub bağlanıb. O şurub açılacaq süni sümüklə. Sümüyün boşluq yeri dolduracaq. 3 ay müddətində gözlüyücə sümük bərpa olandan sonra təkrar olaraq əməliyyat keçirilirsən. Onda o ön çarpaz bağı bir də 3-cü dərəcə yırtıq bərpa olunacaq. Bir dənə heç nəyə ehtiyacım yoxdur. Mənim öz sağlamlığıma qovuşmaq istəyirəm. Başqa heç nəyə ehtiyacım yoxdur. Qeyd edim ki, Babəki 2 dəfə əməliyyat edən Azərbaycan Tibb Universiteti Tədris Cərrahiyyə Klinikası bundan sonrakı əməliyyatların riskli olduğunu deyərək öhdəliklərinə götürməyiblər. Ancaq üst tutduğu Medera Hospitalın həkimləri bunu edə biləcəklərini deyiblər. Əlbəttə ki, əməliyyat müəyyən qədər vəsait tələb edir və Babəkin də bunu ödəməyə maddi gücü yoxdur. Əməliyyatım olmağıma 17 min manat məbləğ deyiblər. Buna da yəni bəli, bütövlükdə hamısı, yəni 17 min manat deyiblər. Buna da yəni mənim gücüm çatmır. Yəni mən müharibədən əvvəl gedib hər yerdə işləyən uşaq idim. Amma indi gəlmişəm bu vəziyyətə düşmüşəm. Yəni ucə da bacara bilmirəm. Mən də istəyirəm ki, yəni sağalım, mən də cavan uşağam, gedim işləyim, bir oxuma çörək pulumu qazanım. Babək Əhmədlinin problemlərindən artıq agahsız. Ümid edirik ki, növbəti həftə də onun barəsində danışacağıq. Amma bu dəfə həllini sizə göstərmək üçün. Belə, siz də üzləşdiyiniz problemlərlə bağlı 055-265-44-33 nömrəsinə yaza bilərsiniz. Unutmayın ki, etdiyiniz hər bir müraciəti dinləyib qeydə alırıq. Növbəlik əsasında bütün müraciətlərə baxılacaq. Mənim deyəcəklərim bugünlük bu qədər. Hələlik.